uzun müddətdir davam edir bu müzakirələr, hətta mübahisələr. Bu ehsan məsələsi, israfçılıq məsələsi, təmtərə aşan şöhrət. Bu bir neçə yöndən xalqımız üçün çox zərərli və ziyanlıdır. Dini cəhətdən qəti şəkildə mən Ceyhun müəllimin dediyinə razıyam. Necə deyərlər, elə həqiqətən də o. Yəni, İslam dini israfın əleyhinə. Quran-ı Kərimdə ayələr var. Allah israf edənləri sevməz və s. Eyni zamanda bizim adət ənənələrimizə də ziddir. Xanım alim burada onu bir qədər əsaslandırmağa çalışdı qədim skiflərlə, filanla. Biz indi 2000-3000 il əvvələ mi qaydırıq? O vaxt yanında bat basırdılarsa, indi Mercedes-mə basırdılar. Yox, xahiş edirəm, mən fikrimi deyim də, sizə mən qulaq asdırmıyorumsa. Burada bilirsinizmi, xalqımızın, millətimizin də, mən bunu deyirəm ki, nəzər qəbul edir eləsin. Müxtəlif mənfi adət ənənələrdir. Onu çəkilmədən demək lazım. İçinə xurafat qarışmış elə şeylər var ki, biz onu adət ənənə adlandırıb dırnaq arası. Hələ bir bunu yaşatmağa da cəhd. Bu düzgün deyil. Dünya müasirləşir, inkişaf edir. Bizim tək millətçilik söhbəti deyəndə indi başqa millətlər var, etnik qruplar var. Elə tək şovinizmə gedib qapanmaq lazım deyil ki, filan olubdur bizim babalarımız. 3000 il bundan əvvəl ona tələb varmış. Bəlkə nə bilim o dövrdə nə cürüymüş, at basırmışlar yanına. İndi o demək deyil ki, biz bunu yaşatmalıyıq. Bu bir. İkinci də ki, bu Ceyhun müəllim detallara toxundu. İsrafçılıqdır. Bu, inanırsınızmı? Xanım deyir ki, niyə kəndlərdən başlayır? Ona görə kəndlərdən başlayır ki, mən şəxsən şahid olmuşam. Yanvar ayında insan dünyasını dəyişib kasıbada, dağ kəndində. Toplaşıb, buxara baxlı yapımcılı kişilər dana axtarmağa gediblər ki, gedək bir görək, ətlik bir dana tapaq, gətirək, kəsək, cəmaatın ağzını yummaqdan. Bunu açıq deyirəm, bəlkə biraz da koluq çıxır da. Kim biraz yaxşı vermirsə ehsanı verir, ehsan deyil, o əslində inadına ehsan qoyur. Gileylənirlər yasdan gedən adam. Bu kişi bunları böyüdü, vəsiyyət çatdırmışdı, ali təsir vermişdi. Bunun oğlunun verdiyi yeməyi gördüm məsələn. Bu məcbur olur, qarda, soğuğunda, filanda bir balaca çadır qururlar, onun altında qazan asmaq üçün. Qar tökür axı göydə. Bir çadırda quraşdırırlar, cəmaat yer qazır, buzlu torpağı ki, burada qursun, cəmaat bunun altında gəlib oturub aş yedi. Buxarlana gəlib orada bozbaş, bozartma yedi. Bu hansı dinə uyğun? Bu qütbərəstlikdə də belə şey yoxdur. Bu ateizmdə də belə şey yoxdur. Bunun adını adət qoymaq, bu xalqa, millətə təhqir, belə şey yox. Mən ilahiyyatçıyam, mən 25-30 ildir bu işin içində pişmiş adamam. Mənim heç bir qərəzimdə yoxdur. Nə də başqa dinin Allahın müqəddəsatın əleyhinə də mənim məcbur edən yoxdur bu fikir deməyə. Bu həqiqətdir, bu reallıqdır. Söhbət İslamdan gedirsə, qardaş, İslamda hətta mən bunu əsaslandırardım ki, bu harama gedir İslamın məsələ. Çünki Quranda israf haramdır, şöhrətbazlıq haramdır, bəhsə girmək haramdır. Sələm, kredit, borc götürüb cəmaata yedirmək haram hesab. Bəlkə bir 20 haram aparan amil çıxardılar bilərik bunun içində. Dəftər qoyurlar. Elə bir kafedə getdin, yemək yedin, çıxanda da hesabı verdin, çıxdın getdin. Bunun harası ehsan oldu? Ehsan təmənnasız olaraq imkanlı şəxsin imkansızlara etdiyi yardıma deyildir. Təkcə qarınla ölçülmür ehsan. Bizim biraz cəmiyyətimizdə yanlış terminlərin də yanlış anlaşması var. Ehsan deyəndə ancaq yemək nəzərdə tutulur. Ehsan ərəb sözdür. Ceyhun müəllim bu fikirləri məndən gözəl bilir. Ehsan yaxşılıq demək. Birinin qolundan tut, bir körü yolu keçir o yüzden. Bu da ehsan, bu da sədəqə. Bunu niyə biz qarınla gətirib müdəsirik? Bu niyə bu şeylər yığışdırılmır? Bu birinci, bizim bu xurafat adətlərimizin sayəsindədir ki, cəmaat bəhsə giribdir. Elə bir ki, qorxurlar da, deyir ki, o biri deyəcək ki, bu ehsan verildi, o verməli belə. Amma ən əsası bilirsiniz nədir? Bunu mən sizə qeyd edeyim. Bilirsiniz, xarici təsirlər oldu. Müəyyən vaxtlarda bizim bu dini camiyyəyə, din sayəsinə müxtəlif təsirlər oldu. Müəyyən bu xaricdə mayalanmış, təsir almış adamlar gəldi ölkədə müəyyən məsələləri mənfi istiqamətə yönətməyə cəhd etdilər. Şükür, indi bu dini qurumların üstündə dövlət tam təsir, dövlətin din siyasəti bu işlərin qarşısını alıb nizamlıyı söhbədir. Ancaq müəyyən o təsirə düşmüş adamlar yas məclislərini bir fürsət hesab edirlər öz ideoloji təbliğatlarını aparmaq üçün. Ona görə bu dırnaqarası din xadimlərinin çoxu, həqiqiləri demirəm mən, onların çoxu bu məclislərin davam etməsində maraqlıdırlar. Çünki həmin o müxtəlif mərsiyyət, nohaqanlıq məclisləri düzəldərək, həmin yas məclislərində xarici əcnəbi zərərli ideologiyaları din pərdəsi altında yeritmək üçün
Bir toplantı yeridir, münbit vəziyyət, münbit şərait. 8 yaz mərasimi olur, hərəsi yarım saat danışsa bəs eləyir, bir 10 adam təsir altında düşsə bəs eləyir. Bax, bu şeylər də var. Ona görə rayon ağsaqqalları, əsasən, bax, Şəhərulun bir kəndində Mahmud kəndini səhv eləmirəmsə, kəndin ağsaqqalları qərar qəbul edildi, hamı da razılaşdı, bəs salam onlar yoluna qoydular. İndi yaxşı olar ki, bu nümunə bizim bütün ölkəmizdə olsun. Ağsaqqallarınız, yağlarınız, hər şeyi də gətirib qanunu müstəviyə zalamaq olmaz. Elə Milli Məclis baş qazanmadan qarışmalıdır. Bu cəmaət özü, millət özü bunu qəbul eləməlidir, başa düşməlidir. Din xadimlərimiz bunu maarifləndirməlidir. Ağsaqqallarımız da yığıb deməli çay cəmaət. Bu düzgün şeydir. Bu inək dişi danadır, inəkdir, bugün çətin vaxtdır. Bu balalamalıdır, artmalıdır. Biz bunu niyə gətirib kəsib burada şey eləyirik ki, nədir bu cəmaatın qarnını doyurmaq üçün? Ceyhun müəllimin o fikrinlə mən razıyam ki... Amma Gülzadə xanım dedi ki, bu bizim adətimizdir. Müəllim, bitirim bu kəlmə deyim. Dəftər də olmamalıdır. Mən onu alver hesab edirəm, onu kafedə yemək hesab edirəm. Bəli, yaz yerinə sahib dəstək olmalıdır, iyanələr verilməlidir, ərzaq gətirməlidir, amma o dəftərə olmamalıdır. Heç kimi, o borç dəftəridir. Yəni, Elçin müəllim, onun adını üstünə yazmaq lazım, borç dəftəri. Çünki kim kimə gəlib 20 manat pul yazdırırsa, sabah onun ölçüsünə getmirsə, adam tanıyıram ki, sinidə aş göndərir ki, mən onun yasına gəlməyən adama, mən onun dədəsinin yasına gelib 20 manat yazılmışdım. Allah bu gəlib, mən gözləyərəm orada yediyimi də yesin, mənim pulumu da 20 manatını gəlsin. Budur bizim adətimiz. Buna qaydırıq biz. Onu hamıya ayrı olmaz ki. İkinci də ki, pandemiya dövründə hətta qadağalar qoyulmuşdu. Cəmaatı bir yer toplaşmasına icazə verilmirdi. Amma mən elə bir məclis iştirak elədim ki, çadırı söktürdülər. Ev yiyəsi otaqların hamısını ayırdı. Heç kimi qapını bağladı ki, hamı yeyib gedəcək. Mən heç kimi buradan ac buraxa bilmərəm. Yəni o qədər belə insanlar var ki, gəlib ölüsünün yasında ehsan yeməyib gedən insandan incik düşür. Ki sən mənim ölümün yasında gəlib ehsan yemədin. Amma Tural müəllim dedi ki, bu geridə qalmış adətdir. Geridə qalmış, olsun qoy geridə qalmış. Xalqın etnogenezini belə məsələlərlə öyrənirlər həmişə. Bu dövrü keçib gedəcək, gələcək nəsillər nəyə baxıb, nə ilə təyin edəcək ki, bu kimdir, kimə? Bir də bir söz deyim. Bizim xalqımızın elə adəti yoxdur və ola da bilməz. Var yoxsa yoxdur? Hansı adəti deyirsiniz? Hansı adəti deyirsiniz? Hansı adəti deyirsiniz? Turan müəllim, niyə yoxdur? Bu adətlər hardan göydən düşüb? İsrafçılığı deyirəm. İsrafçılıq hamıda var. Məsələn, mən bir söz deyim. Özür istəyirəm Turan müəllim. Bayaq bir söz dediniz ki, haramdır bu. Bunlar hamısı haramdır. İsrafçılıq. Özür istəyirəm. Milli adı deyən təqdim edə bilərsiniz. Siz tarixdən danışırsınız. Bəs odur da silinib gedir də yaddaşdan, kəndlərdə qalıb. Şəhərdə yoxdur. Milli ağıtçı, yəni bu əcnəbi qəhrəmanları yox, milli ağılarımız indi kitablarda, kitab səhifələrində qalıb. Bir də kəndlərdə kənd cəmaatı yenə də deyir, həmin ağı ənənəsini davam elətdirirlər. Bayaq siz özünüz dediniz. Milli ağıtçıdan danışıram. Millidən deyil, mən də millidən danışıram. Milli, yerli kənd qadını, savadsız, dindən xəbər olmayan kənd qadınlarla danışıram. Bayaq bir söz dediniz ki, İslamda haramdır, israfçılıq, nə bilim nə. Bəs yaxşı, haramdırsa əgər, niyə məscidlərimiz o harama şərait yaradırlar? Böyük məclisləri, təntənəli mərasimləri onlar təşkil edirlər. Gülzadə xanım, əgər məsciddə hansısa bir mənfi hal varsa, biz onunla bəhsə girib bu tərəfdən də bu xurafatı mı inkişaf elətdirməliyik? Yox, axı siz deyirsiniz ki, haramdır, dində, İslamda haramdır. İslamın mərkəzi də harada Gülzadə xanım, həm də Tural müəllim dedi ki... Biz gedib o yaz məclisində aş halva yeməsək olmazmı? Olar, əlbəttə ki, hamıya ehtiyac deyil. Amma adam da var ki, aylarla ət yemir, həmin məclislərdə gedib ət yeyə bilir. Mən hətta bir dənə də nümunə gətirim ki, bir nəfər anası rəhmətə gedəndə ancaq dedi ki, saya ət bişirin, cəmaat ət yemir, qoy gəlsin, cəmaat ət yesin. Bircə mən detal deyib, üzr istəyirəm sizdən, Elçin müəllim, xahiş edirəm. Bu da yardımlaşmanın bir variantıdır. Mən bu araşdırmışam. Demək, valideynləri dünyadan gedib yetim qalmış bir uşağın miras qalmış inəklərini kəsib cəmaatda ehsan verdilər. Dəvət olunmuş din xadimi dedi ki, yetim malı yemək, qan, İnsan əti yemək kimi bir şeydir. Bu yeməklərin hamısı haramdır. Apardılar onu, ahiri kasıblar, uşaqlar evinə filanlara dağıtdılar. İnsanlar başa düşdü. İnsanları bax belə maarifləndirən üstün din xadimlərimiz də var. Amma bir məsələ var. Bir məsələ var. Bilirsiniz mi nədir? O dinlə, şəriətlə, elə dövlət hüququnla da
mirasdır, onun mülkiyyəti idi. O yetim uşaq səhər ac qalacaqdı. Amma onu bilməyən adamlar, qonşular yığılıb, kəsib, cəmaatı da günaha batırırdı. Cəmaat da bürünüb kürkünə gəlib otmuşdu. Qarı çoğunluğu yerdəki aş qazanları indi gələcək, bunlar sigaret çəkə-çəkə bunu yiyib gedəcəklər. Maşın alverindən danışa. Budur bizim yazımız. Maşın alverindən danışa. Mən bilmirəm nəyə işarə idi. Amma Tural müəllimin belə bir fikri vardı ki, bu adətimiz pis adət olubdu. Nə olsun deyir, indi vaxtilə at da basırmışıq, indi gedək at mı basıraq? Əlbəttə ki, və keçmişə yasda qayıtmıram. yemək vermək, o adətdə ilişib qalmaq olmaz və siz bayaq dediniz milli kimlik məsələsidir. O dedi bizim milli kimliyimiz deyil. Bax buna aydınlıq gətirək, çünki bu fikir səsləndi. Kimin milli kimliyidir bəs? Tural müəllim deyir kimin milli kimliyidir? Bizimdir. Toy adətləri də bizimdir, yas adətləri də bizimdir. Qoşa yaranıb bunlar, qoşa da davam edir. Gülzadə xanım, bizim gözəl adətlərimiz də var. Yazla bağlı da, toyla bağlı da. Məsələn, hamının toplaşaraq dərdinə şərik olması, bir vəfat edən insanın elə xalqlar, elə cəmiyyətlər var ki, orada bu şeylərə biganə yanaşılır. Amma bizim gözəl xalqımızın ənənəsidir ki, bir vəfat edən adamla tanıyan oldu, tanımayan oldu, toplaşır, dərhal olan. Amma bunun içində, bax bu mənfi detalları biz istəyirik ki, islah edək. Mənfi deyil axı, mənfidirmi? Yox, əlbəttə mən də bayaq dedim ki, israfçılıq mənfidir. Amma bütövlükdə yemək vermək, bəskarlıq mənfidir. Bəhs eləməsin, kimin imkanı yoxdur, bəhsə girməsin, vacib deyil. Onları heç kim güllə qabağına qoyub demir ki, sən burada ehsan verməlisən. Ehsanı dəbdəbəli verməlisən, məlisə paxlava şəkər bura düzməlisən. Toy adətlərimizdə də çox mənfi detallar var. Əlbəttə daha çoxdur orada. Orada daha çoxdur. Cəmaat da bu fikrimi tamamlayırlar. Deməli, belə bir məsələ var ki, bilirsiniz də, bizim bəzi bölgələrimizdə bu daha çox inkişaf edib dırnaq arası. Qazanın ağzını açdın, bəy pul verməlidir. Yolu 3 nəfər kəsdi, buna pul verir. Alverlə, sanki hər şey pul üstündə qurulur, hər şey maddə üstündə qurulur. Kasıb bir bəy adam, bəli. Hər şey pulun üstündə qurulmayıb ki. Yox, bilirsinizmi, toy adətindən söhbət gedir. Fərqi yoxdur. Onsuz da hər şeyimiz bugün pul üstündə qurulub, ona görə də normaldır. Kasıb bir insan, tanıyıram da, kasıb bir insan. O başqa məsələdir. Yox, fikrimi tamamlayayım da, cibində 10 manatı vardı, bunun 5 manatını yolu kəsən bir uşağa verdi. 5'ini də bir başqasına gəldi, o qazan açan bunun qarşısında ki, bu bizim adətimizdə. Əli cibinə saldı ki, cibində pul yoxdur. Bu xəzalət oldu, biabr oldu. Budur mu bizim adətimiz? Yox, verməyən vermir. Deyil, içində o adətlər yığışdırılıb. Hamı restoranda eləyir məclisin. Deyir ki, bizim adətimiz dilənçilik gətirib çıxarır. Qətiyyən. Mən qətiyyən razı deyiləm sizlə. Xalqın mədəniyyətinə qarşı təhqirdir bu. Bu sözümü tamamlayıb da söz kəsmək də yox. Söz kəsmirəm, mən Elçin müəllimə cavab verirəm. Mənə deyil. Bu niyə Yaponda yoxdur? Hərənin öz adət-ənənəsi var. Onlarınki odur, bizimki də budur, imtina eləyə bilmərik. Sözümü tamamlayayım da bir. Niyə elə o pis, mənfi, o bəsit, cahilanə məsələləri biz gətirib calamalıyıq ki, bizim milli kimliyimizdir. Qoy bizim milli kimliyimiz Dədə Qorqud olsun, fəlsəfə olsun, reallıq olsun, inkişaf olsun, tərəqqi olsun, gələcək ayaq kosmosa çıxmaq olsun. Niyə biz aşqazanın ağzını açanda dilənçilikdən durub bunu adət-ənənə salına salmışıq? Hesablamışam, 18 yerdə pul verməlidir toy adətində bəy. İndi yoxdur elə. O adətlər yoxdur onsuz, aradan çıxır. Heç kim də vermir. Molla gəlir, üzr istəyirəm sizdən. Mən bunun vəhşət namazını qılacam axşam ki, qəbirdə vahimə basmasın. Bundan ötürü bir filan elə şey var. Bunun qılmalı və namazları siyahı elə kütləvi deyil. Kütləvi deyil, bu dediyi heç biri kütləvi deyil. Nəsə tapıb yiyib. Bu sözümü tamamlayıb da sizdən. Yox, burada söhbət müzakirə edirik. Yox da mən söz danışıram, sözümü kəsirsiniz. Olmaz belə. Ay Turan müəllim, bir məsələni mən soruşum. Gülzadə xanım dedi ki, sizin bax bugünkü danışığınız Azərbaycan mədəniyyətinə, adətlərinə bir qəsd-i həqarətdir. Doğrudan da belədirmi? Demək, bilirsinizmi, Elçin müəllim, xurafat və mövhumatın adını mədəniyyət qoyanda, bəli, həmin o dırnaqarası mədəniyyət başqa şeydir. Dindədir. Başqa şey nədir ki? Xurafat da bunun haqqında olmalıdır. O qədər var ki, xurafat, mövhumat, din İslamdan gəlir. Deyir ki, bu xurafat deyil. Dəncil vuranlar da deyir ki, bu xurafat deyil. Heç bir xurafatçı xurafatının boynuna almır. Təbii ki, siz də burada müdafiə edib deyirsiniz ki, bunu biz illərlə çalışırıq. O ehsanı təcidən adamlar, cəmiyyətlər. Bugün deyir, Allah atanıza rəhmət eləsin. Mən gedib onlarla da maraqlamışam ki, sizi kimsə məcbur verədi bu təmtəradı yığışdırmaq. Deyir, yox, vallahi biz bir-birimizin bəhsinə girib bunu edirdik.
Özümüz də ürəyimizdən gəlir, bu yaxşı şeydir. İndi deyir Allah sizin köməyiniz Tural olsun. Nə müəllim. gözəl oldu ki, bunu yetişdik. Amma yəni tarix üzrə fəlsəfə doktoru, dosent, Azərbaycanın Tarix Muzeyinin etnografiya şöbəsinin müdirinin cəhalət, xurafat adam adlandırmaq da biraz məncə düzgündür. Bu Yox, mənim mən fikrimdir. demədim. Tural müəllim bir neçə negativ hal görüb, onu bütün cəmiyyətin ayağına yazır. Əgər bu şöbənin müdiri Yox, xurafatı Mən hələ onun bayaq dediklərini qayıtmadım. Oradan müxtəlif fikirlər səslənir. Dil sahəsini bilmirsinizsə, öz sahənizdən danışın. Ağızçılardan danışın. Deyirsiniz ki, bizdə ağızçılar olur. Mən də deyirəm ki, Ağır janrı yaranıb, ağır janrı. Ağır folklor ənənələrimizin üslubunda bu gün ağı deyən bircə qadın göstərə bilər. Yoxlama mərasimi yoxdur bu gün. Yoxdur, amma kənd mərasimlərində yenə də o ağı deyib ağlayan xanımlar hələ də var. O nəsil gedəndən sonra, bax belə təbliğatın nəticəsində ləğv olunacaq, o nəsil gedəndən sonra heç kim deməyəcək. Elə kitab səhifələrində qalacaq. Bu nəsli inkişaf elətdirirsiniz. Siz daha da deyirsiniz ki, ağıtçılıq olmalıdır. Olsun janrdır da, janrı niyə ləğv eləyək? Molla gəlib 8 şey adından pul alır. Mən dil sahəsinin içini bildiyim üçün deyirəm ki, Molla gəlib deyir ki... Hansısa savadsız molla gəlib yalandan Quran oxumaqdansa ağı demək daha yaxşıdır, janrdır, inkişaf eləsin. Hansı Quran oxunmalıdır? O Quranı molla oxuyur. Kim garantiya verə bilər? Çox pul aldığı Quranı o molla oxudur. Elə mən də onu deyirəm də. Yalandan gəlib Quran oxumaqdansa savadsız bir mollanın Aydındır. Ceyhun müəllim, mən özüm istədim ki, bu suallara... Yəni, oxumasın, gerçəkdən oxusun. Gerçəkdən oxunan Qurana pul alırlar. Quran pula satılır. Eləyirlər də, məsələ belədir ki, din xadimləri eləyir bunu. Xurafat oradan gəlir. Görürsünüzmü? Heç gün öz dairəninə tuş demək istəmir. Gələ siz deyirsiniz, din xadimi eləyir, onlar da deyir ki, bunlar eləyir. Yer gəlmişkən, yas yerində ayran vermək nə adətdir? Bax, o da maraqlıdır. Siz ayran dediniz, ona görə yadıma düşdü. Ayran görməmişim. Necə görmür? Doğu ayran verilmir. Doğu başqa, İndi ayran da yeməkdir verilir. Yeməkdir, amma indi ayran da verilir. Maraqlıdır. Yəqin ki, o ağır yeməkləri həzm eləmək üçündür. Mən bir məsələdə... Aş verilir, doğu verilir. Məclisdə nə verilir ki? Banana qədər verilir. Yox, meyvəni demirəm, yemək sarıdan. Yemək sarıdan... Aş ömür boyu mərasim yeməyi olub. Həm toyun, həm yasın yeməyidir. Azərbaycan məişətində. Yəni, onu da qadağan eləmək olmaz axı. Yox, gəlsinlər, sabah desinlər ki, ağlamayın da. Ağı da deməyin, ağlamayın da. Tural mənim təxminən onu deyir. Yox, olmaz axı. Niyə ağlamasın? İnsan içindəki hisslərin içində boğmalıdır. Aydındır Kim ki... deyir ki, ağlamayın? Dedim, məsəl üçün deyə bilər. Elə dedi, məsəl üçün deyilə bilər. Bəli. Qadan hanım, bir şey deyim. Mən bir nəfər yas mərasimlərində möhtəşəm şəkildə ağı deyib ağlayan bir qadından soruşdum ki, siz necə tanımadığınız adamların da yas yerində o his gəlir, ağlayır. Başqa arvadlar necə ağlayır? Mən bunu bilmək istəyirəm psixologiya. Dedə bala, hərə öz əlisini ağlayır. Elə bilirsən, orada o meydə ağlayırlar. Ona görə bu süni şəkildə, bilirsiniz, o aktyorlar cəmaatı güldürür, süni əhvalat danışır. Təbii. Bu süni şəkildə ağı deyib ağlamaq buna bənzəyir. Şəbih tamaşaları da əslində meydan tamaşalarının növüdür və Vaqif müəllimin, Vaqif Mustafayevin Yaramaz filmində də o məşhur səhnə vardı, ağılçıların gəlməsi. Mən özüm bu şəraiti yaratdım ki, bir ilahiyyatçının və bir elm adamının bu məsələyə münasibəti cəmiyyətdir, güzgüdür. Siz bir orta mövqe göstərdiniz ki, qalsın, hətta yardım dəftəri olsun, onun da əleyhinə olanlar var. Neyniyək? Demək, mən məsələyə istəyirdim ki, müzakirə bitsin. Burada iki məsələ var. Mən bayaq da dedim, bir dinin yanaşması. Dinin yanaşması ondan ibarətdir ki, yəni yas mərasimlərində bu formada israfçılıq qəti şəkildə qadağandır. İslama görə yas mərasimində ağı demək, ağlamaq, özünə xəsarət yetirmək, yəni söhbət İslamın özündən gedir. Bu qadağandır. 3 gündən artıq da yas məsələsi yoxdur. Qəbirlər bir qarışdan yuxarı olmalı deyil. Çox məsələlər var. Yəni bu İslamın yanaşmasıdır. Bizdə hazır ki olan məsələlər bu artıq milli adət ənənələrdir. Demək, bu dəftər məsələsini mən qeyd edeyim. Bu yardım, kömək, dəstək mənasında yaxşı bir məsələdir. Ancaq mən dəftəri bayaq niyə toxundum bu məsələyə? Bu borc kimi yazılır, yəni həmin adam, tutaq ki, adam tanıyıram ki, 10 manat tapa bilmədiyinə görə baş sağlıq verməyə getmiş, o dəftərə yazılanda pul olmayacaq, bir adır olacaq. Bax, bunun da mənfi tərəfləri var, düz deyir. Burada da bir haqlısınız. İnsanlar heç kim bilməyib. Elçi müəllim tutaq gəldi manat atıb, mən bilməmişəm. Mən 10 manat atmışam, o da onu bilməyib. Bu cür yardım verir. Toylarda da məcmuayı gəzdiriblər. Yəni deyir, sağ əl verəni sol əl bilməməlidir prinsipi burada işləməlidir.